Bütün rəflər dolu, məhsullar isə növbə növdür. Hətta marketə gələn alıcıların əllərinə spirt vurulur. Görüntülər Sumqayıt şəhər 9-cu mikrorayonda yerləşən Gənclik Marketdəndir. Marketdə peşəkar kollektivi öz yüksək səviyyəli xidmətləri ilə sakinlərin qulluğundadır. Mən həmişə bu mağazadan pazarlıq edirəm. Meyvəzə yaxın elə həmişə. Burada hər şey boldur. Çeşidlər çoxdur. İstir yağın çeşidləri, istir tüyoqların, istir kalbasaların, hər cürə çeşidlər. Nə ürəyimsə mən burada alıram. Qiymətlər necədir? Razı salırsınız? Necədir? Razıdır. Razı salır. Yaxşıdır, normal. Burada çalışan kollektiv öz peşəkarlığı ilə birincilər sırasındadır. Mən burada qaldım bu mikrorayonda. Mütəmadə demək olar ki, bu marketdən, bu Gənclik Marketdən alış-veriş edirik. Yəni çox ucuzluqdur. Alıcılar qiymətlərdən və məhsulların keyfiyyətlərindən razılıqlarını bildiriblər. Hər şey var burada. Nə lazımdır alırıq. Qiymət də qane eləyir bizi. Gənclik Marketdə 1+1, 2+1 kampaniyaları mövcuddur. Həmçinin burada olan bonus kartlar vasitəsilə sakinlər müxtəlif hədiyyələr qazanmaq imkanı əldə edir. Sumqayıt şəhər 9-cu mikrorayon ərazisində fəaliyyət göstərən Gənclik Market günün 24 saatı sakinlərin xidmətindədir. Yaxşıdır, ucuzdur. O bir mağazinlərə baxanda. Biz həmişə Gənclik Marketdən bazarlığımızı eləyirik. Çox razı qalırıq buradan. Yəni, məmnun qalırıq doğrudan da. Novruz bayramı münasibəti ilə endirim kampaniyası da var. Bu fürsətdən yararlanmağa tələsin.